Sizin kimi gençler için siz numune olmalısınız. Örnek olmalısınız. Azerbaycan halkı kahraman halktır ki sizin kimi evlatlar yetiştirip mən fürsətdən istifadə edib sizin və bütün bizim bugün digər yaralı hərbçilərimizin və eyni zamanda şəhid olmuş hərbçilərimizin valideynləri qarşısında baş əyirəm. Onlara öz adımdan, Azərbaycan xalqı adından təşəkkürümü bildirirəm. Qəhrəman övladlar yetişdiriblər və əminəm ki, onlar və bütün Azərbaycan xalqı sizinlə qürur duyur. Biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Əlləri yumulanda dəmir yumruğa dönüb düşmən başını əzərkən, açılanda qayğıkeş olub Azərbaycan əsgərinin çiyinlərində yer tutan ölkə başçısı. Eyni zamanda düşməni qarşısında diz çöktürüb, baş əydirən, amma Azərbaycan qadını, əsgər anası qarşısında baş əyən alilik nümunəsi, Ali Baş Komandan. Görüntülər 2-ci Qarabağ döyüşlərinin 4-cü günündə Azərbaycan Prezidenti Ali Baş Komandan İlham Əliyevin və 1-ci xanım Mehriban Əliyevanın Ermənistanın hərbi təxribatı zamanı yaralanan və Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Klinik Hospitalında müalicə olunan hərbiçilərlə görüşündəndi. Əskərə, hərbiçiyə, ümumiyyətlə orduya ən gözəl dəstək onun yanında, qəlbində yer alan komandanın olmasıdır. Müzəffər Ali Başkomandan mehriban və ilham verici sözləri qətiyyətli mövqeyi ilə bunu bir daha sübut etdi. Mən sizi həm təbrik eləmək istəyirəm. Siz gənc yaşlarınızda böyük qəhrəmanlıq göstərib, şücaət göstərib, vətən uğrunda şərəflə vuruşub, öz adlarınızı Azərbaycan tarixinə yazdırmışsınız. Eyni zamanda, bax, sizi belə vəziyyətdə görmək mənim üçün, hamımız üçün çox ağırdır. Amma siz əmin ola bilərsiniz ki, sizin sağlamlığınız üçün nə lazımsa, onu da biz edəcəyik. Növbəti görüş deyilən sözlərin təsdiqini verdi. Müzəffər Ali Başkomandan İlham Əliyevin düşmən üzərində qələbəmizin rəsmiləşməsindən sonra ilk baş çəkdiyi ünvan vətən müharibəsində yaralanmış döyüşçülərin müalicə aldığı bir saylıq klinik tibbi mərkəz oldu. Səbəb isə çox sadədir. Ona görə gəlmişəm bugün, müharibə başa çatandan sonra dərhal gəlmişəm ki, sizə öz hörmətimi ifadə edim. Sizin valideynlərinizə öz təşəkkürümü bildirir. Bir dövlət üçün belə qəhrəman övladlar yetişdiriblər. Sizə öz təşəkkürümü bildirir. Sizi təbrik edim şəxsən. Mənim birinci təbrik etdiyim insanlar sizsiniz. Və sizin simanızda bütün bizim qəhrəman döyüşçülərimizdir. Dövlət başçısı baş çəkdiyi döyüşçülərin timsalında bütün hərbiçiləri, cəsur övladlar böyütmüş, ana ataları qələbə münasibəti ilə təbrik etdi. Qazilərin ömürlərinin bundan sonrasına öz zəmanəti ilə dövlətin himayəsini elan etdi. Deyim ki, mən hər zaman sizinlə bir yerdə olacağım. Mənə arxalana bilərsiniz. Gələcək həyatda da daim mənim nəzarətim altında olacaq bizim qəhrəman döyüşçülərimiz. Bir daha sizi təbrik edirəm. Tezliklə sağalın. Adi həyata qayıdın. Bura hədsiz həyəcan və hiss imperiyası idi. Ali Başkomandan, birinci döyüşçü, öz silahdaşlarının əhatəsində özünü onlardan biri kimi hiss edirdi. Onların fədakarlıqlarından qürur duyurdu. Bu qələbənin birinci qəhrəmanı Azərbaycan əskəridir, Azərbaycan zabitidir və hər kəs bunu bilməlidir. Birazdan bu sözlərə bir də qayıdacağam. Amma döyüşçü qüdrəti, sarsılmaz əskər xalqın meyvəsidir. Biz sübut etdik ki, biz böyük xalqıq. Biz sübut etdik ki, biz həmrəlik göstəririk, birlik göstəririk və bu birlik onsuz da cəmiyyətdə var idi. Ancaq bu zəfərdən sonra bu daha da yüksək səviyyə qalxdı. Və bu birlik sözü xalqın qələbədən sonrakı fəaliyyəti üçün başlıca motivasiya kimi də səciyyələndirildi. Və bu birlik bizə imkan verəcək ki, işğaldan azad edilmiş torpaqları biz yenidən həyata qaytaraq, məcburi köçkünlərimizi o yerlərə maksimum qısa müddət ərzində qaytaraq və Qarabağ bölgəsi, tarixi, gözəl diyarımız yenidən elə bil ki, doğulacaq. Belə, deməli, tez bir zamanda arzu müsafirliyindən əməl sakinlərinə dönməliyik. Və
fədakar əsgər və zabitlərimizin qırıcı ruhuna layiq, mülki vətəndaşlığın qurucu ruhuna daşınmalıyıq. Prezidentin görüşü başdan ayağa rəms və çağırışlardan ibarət oldu. Lider xalqın gözü qarşısında tapşırdı ki, məmurlar döyüşçülərimizdən müğayət olsunlar. Siz əmin ola bilərsiniz. Və sizin gələcək həyatınızda, bəri başdan bütün dövlət qurumlarına, özəl şirkətlərə müraciət edirəm ki, hərbçilərimizi qəhrəmanlıq göstərmiş, yaralanmış hərbçilərimizi işlə təmin etmək üçün xüsusi addımlar atılacaqdır. Biz bunu daim nəzərdə alacağıq. Şəhid ailələrinin problemlərinin həlli öz həllini tapacaq. Biz demək olar ki, növbədə dayanan əksər şəhid ailələrimizin məişət problemlərini həll etdik. Bu il 1500 şəhid ailəsi dövlət tərəfindən evlərlə, mənzillərlə təmin ediləcək. Bax, bugün burada göstəriş verirəm bizim bütün aidiyyəti qurumlarımıza ki, 2-ci Qarabağ müharibəsi, vətən müharibəsi adlandırdığımız müharibədə şəhid olmuş insanların yaxınlarına qısa müddət ərzində həm maddi dəstək göstərilməlidir, eyni zamanda onların indi uçotu aparılır, dəqiq uçot aparılandan sonra onlara mənzillərin, evlərin verilməsi təmin ediləcəkdir. Bu, dövlətin etibarnaməsidir. Prezident həm də dinc əhalinin düşmənin mərmi, raket zərbələrindən dağıdılmış evlərinin aqibətinə də aydınlıq gətirdi. Mən artıq göstəriş vermişəm, bölgələrə qruplar göndərilir, vurulmuş ziyan hesablanır. Bütün dağılmış evlər dövlət hesabına hamısı yenidən tikiləcək. Bütün zərər görmüş evlər dövlət tərəfindən bərpa ediləcək. Vətəndaşlarımızın itirilmiş mülkiyyəti bərpa ediləcək. İtirilmiş ev heyvanları vətəndaşlara veriləcək. Yəni, bizim vətəndaşlarımız tam əmin ola bilərlər ki, bütün itirilmiş mülkiyyət bərpa ediləcək. Və onlar üçün tikiləcək evlər, mən söz verirəm ki, əvvəlki evlərdən daha yaxşı olacaq, daha keyfiyyətli olacaq, daha geniş olacaq. Biz bunu edəcəyik. Beləliklə, vətəndaşın rifah standartlarının ən yüksəyinə malik edilməsi üçün nə lazımsa ediləcək. Cənab Əliyev bu görüşdə bir ailə ab havası yaratmışdı. Doğma valideyn qayğısı nümayiş etdirirdi. Siz yaralanmışsınız, amma bilin ki, biz sizi sağaldacağıq. Ən ağır yaralanmış hərbçilərimizi həyata qaytaracağıq. Bizim həkimlərimiz gecə gündüz çalışırlar. Ondan sonra normal həyata qayıtmaq üçün bütün lazımı tədbirlər görüləcək. Bilirsiniz ki, Mehriban xanımın şəxsi təşəbbüsü və nəzarəti altında 1-ci Qarabağ müharibəsində əlini, qolunu, ayağını itirmiş hərbçilərimiz üçün müasir protezlər gətirilir. O protezlərdən istifadə edib insanlar futbol da oynaya bilərlər. Bütün bunlar təmin ediləcək. Siz əmin ola bilərsiniz. Və sizin gələcək həyatınızda, bəri başdan bütün dövlət qurumlarına, özəl şirkətlərə müraciət edirəm ki, hərbçilərimizi qəhrəmanlıq göstərmiş, yaralanmış hərbçilərimizi işlə təmin etmək üçün xüsusi addımlar atılacaqdır. Biz bunu daim nəzərdə alacağıq. Ali Başkomandan 44 gün ərzində və ondan əvvəl döyüş meydanında arxa cəbhədə qəhrəmanlıq göstərmiş şəxslərin təltif ediləcəyi haqda göstəriş verdiyini də diqqətə çatdırdı. Artıq müvafiq göstəriş verilibdir. Mən artıq göstəriş vermişəm və sizin qarşınızda bunu bəyan etmək istəyirəm ki, Azərbaycanda yeni ordenlər və medallar təsis ediləcək. Məhz vətən müharibəsində fərqlənmiş hərbçilərə və mülki şəxslərə bu orden və medallar veriləcək. Bu orden medalların adlarını da mən təklif eləmişəm. Hesab edirəm ki, bu adlar da sizin xoşunuza, Azərbaycan xalqının xoşuna gələcək. Və növbəti göstərişi verdiyini deməklə düşmənə od qoydu. Göstəriş vermişəm ki, düşmənin hərbi texnikası, qənimət kimi götürülmüş hərbi texnikası Bakıya gətirilsin. Tapşırmışam ki, yer seçilsin. O texnikanı biz nümayiş etdirəcəyik. Bütün Azərbaycan xalqı gedib görəcək ki, nəyi biz əldə etmişik? Prezident qazilərlə görüşdə dövlət dostu Türkiyəyə, dövlət qardaşı Rəcəb Tayyib Ərdoğana Azərbaycana verdiyi misilsiz siyasi
mənəvi dəstək üçün minnətdarlıq da etdi. Bəli, Türkiyə və Erdoğan Azərbaycanın cəbhə qardaşı, döyüş silahdaşları oldu. Az öncə qeyd etmişdim ki, İlham Əliyevin bu qələbənin birinci qəhrəmanı Azərbaycan əskəridir, Azərbaycan zabitidir və hər kəs bunu bilməlidir, sözlərinə qaydacam. Ali Başkomandanla görüşdə Baş Leytinant Mail Əskərovun dedikləri bu baxımdan xüsusi məna kəsb edirdi. Sonsuz təşəkkürümüzü bildiririk sizə bu qələbəni, bu sevinci, bu qalibəti də yaşatdığınız üçün və fürsətdən istifadə edib qələbəyə görə sizi təbrik edirəm və mehmanları sizi təbrik edirəm. Çox sağ ol, çox sağ ol. Sadəcə möhtəşəm, döyüşçünün döyüşçüyə təşəkkürü. Ali Başkomandan da böyük qələbədə şəhidlərimizin, döyüşçülərimizin sayəsini xüsusi qeyd etmişdi.